Hazırda ölkəmizdə koronavirusla bağlı vəziyyət heç də yaxşı qiymətləndirilmir. Çünki biz gündəlik 4 rəqəmli yoluxma müşahidə edirik. Amma bununla belə həkimlər, ekspertlər və ümumilikdə Ümumiyyə Səhiyyə Təşkilatının səlahiyyətli nümayəndələri məhz koronavirus pandemiyasına qalib gəlməyin yeganə yolunu peyvəndlənmədə görürlər və elə Azərbaycanda pandemiya ilə bağlı vəziyyət eyni zamanda peyvəndlənmə ilə bağlı bir sıra məsələləri Azərbaycanın tanınmış ürək damar cərrahı Mərkəzi Klinik Xəstəxananın baş həkimi professor Kamran Musayevlə müzakirə edəcəyik. Kamran doktor, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Kamran doktor, qeyd etdiyimiz kimi 4 rəqəmli yoluxma biz müşahidə edirik. Çox təəssüf ki, avqust ayının əvvəlində 3 rəqəmli yoluxma idi. Amma artıq avqust ayının əvvəllərindən ilə başlayaraq dinamika mənfiyə doğru inkişaf etdi. Çox təəssüf ki, bu 4 rəqəmli yoluxma və üstəlik gəlin nəzərə alaq ki, ölüm hallarında sayı artıb. Elə ötən gün 32 ölüm halı qeydə alınmışdı. Necə qiymətləndirirsiniz bir həkim olaraq bu vəziyyəti? Əslində bu bizim axır 2 ilə yaxındır, artıq 1 il 8 aydır, 9 aydır ki, bütün dünyanın yaşadığı koronavirus pandemiyasının növbəti dalğasıdır. Hər dalğada olduğu kimi Azərbaycan bəzi ölkələrdən daha əvvəl, bəzi ölkələrdən daha sonra bu dalğaları bütün ölkələr yaşayır və biz də bu növbəti dalğanı dediyiniz kimi iyul ayının son günlərindən etibarən və avqust ayında da davam edən və 4 rəqəmlilərə çatan ölüm saylarımızın ciddi artışının müşahidə olunduğu bir dövrdən keçirik, çox təəssüf ki. Amma bu pandemiyanın ümumi gedişinə baxdığımız zaman çox təəssüf ki, virusun özünün təbii gedişatında, daha doğrusu virus infeksiyalarının təbii gedişatında görə biləcəyimiz, müşahidə edə biləcəyimiz bir haldır ki, bu da əsasən virusun strukturunda olan mutasiyalarla əlaqədardır. Bildiyiniz kimi, hal-hazırda bütün dünyada da bizdə də ən çox səbəbkar kimi koronavirusun, SARS-CoV-2-nin delta ştamı suçlanır ki, bütün dünyada da bizdə də ən çox yayılmış bu ştamdır. Yəni, yeni növbəti mutasiyasıdır. Amma bir şeyi qeyd etmək istəyirəm ki, bizdə hər nə qədər ölüm saylarının təbii ki, biz tək rəqəmlərə düşmüşdü bizdə ölüm sayları. Çox-çox azalmışdı. İndi 20-30 insanımızı itirməyimiz bizim üçün böyük bir rəqəmdir. Təbii ki, biz bunu qətiyyən arzulamırıq. Amma bir şeyi də qeyd etmək istəyirəm ki, hər mutasiyada virusun letallığı, yəni onun ölümə səbəb olma faizi nisbəti getdikcə azalır və bugün üçün delta ştamından əgər danışırıqsa, delta ştamını da bizi daha çox narahat edən, dünyada da həkimləri də ən çox narahat edən yoluxuculuğunun, bulaşıcılığının yüksək olmasıdır. Əslində, ölüm nisbətinə, ölüm faizinə baxanda əvvəlkilərdən daha az yəni, dünya miqyasında götürsək. Bəli. Kamran doktor, çox maraqlı bir məqamat oxundunuz, ştamlar. Məsələ burasındadır ki, biz elə Real TV olaraq Ümumiyyə Səhiyyə Təşkilatının iclaslarında, demək, mətbuat konferanslarında iştirak edirik onlayn şəkildə və orada bir məsələ qaldırıldı ki, artıq 4 preparat hazırlanıb sırf xəstəxanada müalicə alan COVID-19 xəstələri üçün. Amma orada biz bir sual ünvanladıq və özləri də bildirdi ki, bəli, haqlısınız, çünki biz hələ ki bu 4 preparat COVID-19-un yeni ştamlarına, yəni mutasiya uğramış yeni növlərinə qarşı hələ ki dayanıqlı deyil. Yəni bu belə çıxır ki, tapılan preparatlar hələ xəstəlik dövründə də yeni ştamlar qarşısında öz işlərini, öz öhdəliklərini yerinə yetirə bilmirlər. Məsələyə o cür baxa bilərik, amma mən biraz daha geniş perspektivdən baxmağın tərəfdarıyam açıqcası. Yəni, ümumiyyətlə, biz koronavirus infeksiyasının müalicəsinə daha geniş perspektivdən baxanda bir şeyi tam əminliklə deyə bilərəm ki, biz bugün 1 il yarım və ya 2 ilə yaxın əvvəlkindən daha yaxşı nöqtədəyik, yəni təbabət olaraq. Çünki artıq biz həkimlər olaraq, yəni bu sahənin mütəxəssisləri, bu sahə ilə məşğul olan, müalicə edən həkimlər təbii ki, daha yaxşı bilirlər. Əlimizdə bunu müalicə edəcək protokollarımız daha təkmil, daha mükəmməl protokollarımız var və o cümlədən də xatırlayırsınızsa, bu infeksiya təzə başlayanda müalicə üçün əlimizdə heç bir preparat yoxdur. Bugün əlimizdə Dünya Səhiyyə Təşkilatının qəbul etdiyi 4 preparat var
ve protokollar formalaşıb. Protokollar artık formalaşıb, preparatlar var ve mən qeyd edə bilərəm ki, çoxlu sayıda da dərman preparatları hal-hazırda onların üzerinde işlənir ki, bir an əvvəl klinik istifadəyə təqdim olunsun. Ama bunlara baxmayaraq, siz eğer soruşmaq istəsəniz ki, bugün koronavirüs infeksiyasının spesifik bir müalicə edən dərman preparatı var mı? Təəssüf ki, hal-hazırda əlimizdə elə bir dərman preparatı yoxdur. Bəli, müalicə protokollarımız var, getdikcə daha da təkmilləşdirilir. Nəticələrimiz bir il yarım veya bir il bundan əvvəlkinə görə çox-çox daha yaxşıdır. Amma bütün bunlara baxmayaraq, Dünya Səhiyyə Təşkilatı da qəbul edir. Biz həkim kimi də bilirik ki, bugün əlimizdə spesifik bir dərman preparatı yoxdur. Bunun çox müxtəlif səbəbləri var. Səbəblərindən bir dənəsi bayaq qeyd etdiyimiz mutasiyadır. Elə ona görə də Dünya Səhiyyə Təşkilatı da biz də infeksiyalara ən yaxşısı bulaşmamaq, bundan qorunmaqdır. Aha. Müalicəsinin də məncə elə ən yaxşı metodu budur. Kəmran doktor, ümumiyyətlə peyvəndlənmə bugün bizim aktual bir məsələmizdir. Və mən sizin statusunu da oxudum, hansı ki digər bizim media qurumlarımız, media orqanlarımız onu paylaşmışdı. Peyvəndlənmə və insanlarımızın bizim peyvəndə olan marağımız. Yəni bu əslində ümumilli bir məsələdir, ümumilli təhlükəsizlik məsələsidir. Amma burada nüanslar var. Məsələn, siz onlardan birini açıqlayırsınız və sahəniz üzrə ki, ürək damar xəstəliklərinə peyvəndlənmənin heç bir əks göstərişi yoxdur. Bax, istərdik, gəlin bunlardan danışaq, bunlardan izah edək ki, ilk növbədə peyvəndlənmiş bir insan koronavirus infeksiyasını necə keçirir, necə keçirə bilər və peyvənd ona necə təsir göstərə bilər? Amma peyvənd mövzusu bugün bütün dünyada da çox aktualdır və bizim ölkəmizdə də aktualdır, amma sizin qeyd etdiyiniz kimi, həqiqətən məncə peyvənd bir artıq səhiyyə və ya ictimai səhiyyə məsələsi olmaqdan çıxıb artıq bir ümumilli təhlükəsizlik məsələsi halına gəlibdir bütün ölkələrdə. Bunu qeyd edim ki, bu bütün ölkələrdə eyni, oxşar problemlər var. Tək bizdə belə deyil. Yəni, peyvəndlənmə bugün üçün qarşı-qarşıya qaldığımız bu pandemiyanın ortadan qaldırılmasında təəssüf ki, əlimizdə olan çox-çox məhdud sayda silahlardan biridir. Şəxsən mən bir həkim kimi də, insan kimi də peyvəndlənmənin tərəfdarı olmağımın ən birinci səbəbi ondan ibarətdir. Və mən öz ətrafımızda peyvəndlənmənin əleyhinə olan insanlarla qarşılaşanda mənim onlara birinci iradım və ya sualım bu olur ki, yaxşı, sizin daha yaxşı alternativ təklifiniz nə var? Yəni, bugün artıq dünya 2 ilə yaxındır koronavirus pandemiyası ilə əlləşir və bugün əlimizdə əslində 2 dənə silahımız var. Bir, özümüzü qorumaq üçün artıq da hamımızın əzbərlədiyimiz maska istifadə eləmək, məsafəni qorumaq və şəxsi gigiyenaya əməl etmək. İkincisi isə məhz bu peyvənd məsələsidir. Və mən bugünkü statusu niyə paylaşdım? Çünki həqiqətən son 15-20 gündür artıq sayını unutdum, yəni insanlar, bizim keçmiş xəstələr, bizim əməliyyat etdiyimiz xəstələr, müalicə etdiyimiz ürək damar xəstələri müraciət edirlər, biz peyvənd oluna bilərikmi, biz peyvənd oluna bilərik ki, mənim və dəyərli həmkarlarımın bu və buna bənzər açıqlamalarının olmasına baxmayaraq, bugün mən də o statusu paylaşmaq məcburiyyətində hiss etdim. Bir məqam çox vacibdir. Ürək damar xəstələrinin hamısı, İstər əməliyyat olunmuş olsun, istər olmasın, peyvənd oluna bilər. Hamısı peyvənd oluna bilər. Yəni burada ürək xəstələri və damar xəstələrini ayrı-ayrı xüsusilə qeyd edirəm. İstər bunlar əməliyyat olunmuş ola bilərlər, açıq yolundan, qapalı yolundan ola bilər, nə bilim stent qoydurmuş ola bilərlər və ya sadəcə dərman müalicəsi alırlar. Bu ürək xəstələrinə də aiddir və damar xəstələrinə də hər hansı bədəninin bir yerində bir damarda tromplaşma var, damar əməliyyatı olunub və ya damardan müalicə alınır. Bunlar mütləq və mütləq peyvənd oluna bilər və olunmalıdır. Niyə olunmalıdır? Çünki artıq biz bu ötən 2 ilə yaxın müddətdə biz həkimlər olaraq bunu öyrəndik ki, koronavirus pandemiyasına hamı yoluxa bilər. Bunun biz 100% heç bir metodundan qarşısını ala bilmərik. Amma yoluxandan sonra bəzi qruplar var ki, bunlar koronavirus infeksiyasını daha ağır keçirdirlər. Bu artıq təcrübədə də özünü göstərir. Bəli, bu bizim şəxsi təcrübəmizdə də özünü göstərir və
dünyada da aparılan tədqiqatlarda da bu artıq ispatlanmış bir tibbi məlumatdır. Bu mənim veya kiminsə şəxsi bir subyektiv fikri deyil. Bu ağır keçirən gruplara biz risk qrupları deyirik. Və biz artıq təbabət elmi olaraq bugünü risk qruplarında bilirik ki, kimlər risk qrupundadır. Və təəssüf ki, bu risk qruplarının elə başında, birinci sırada ürək və damar xəstələri gəlir. Və bir daha qeyd edirəm, bu istər əməliyyat olunmuşlar olsun, istər əməliyyat olunmamış xəstələr olsun. Əgər sizdə ürək və damar xəstəliyi var isə və ya nə vaxtsa keçirtmisinizsə, bu o deməkdir ki, siz Allah qorusun infeksiyaya, koronavirus infeksiyasına yoluxduğunuz zaman ürək damar xəstəliyi olmayanlara görə daha ağır keçirdəcəsiniz. Daha ağır keçirmək də nə deməkdir? Mən bunu da açmaq istəyirəm ki, yəni o insanlarda, o xəstələrdə koronavirus infeksiyasının nəticəsində ölüm faizi və digər ağırlaşma faizi daha yüksək olur. Hətta təbib rəsmiləri də qeyd edir ki, bugün demək nəfəs aparatına qoşulan insanlar, reanimasiyalarda peyvənd olunmayan insanlar da əsasən. Təbii, yəni, bizim elə ən son operativ qərargahın brifingində də bəli açıqlandı. Bugün xəstəxanaya Azərbaycanda da, dünyada da oxşar statistika var. Xəstəxanada yatan xəstələrin 96-97% məhz peyvənd olunmayanlardır. Ona görə bayaq qeyd etdim ki, yəni bizim əlimizdə peyvənddən başqa təəssüf ki, bir effektiv bir silahımız yoxdur. Doğrudur, çünki bunun əleyhinə argument gətirənlər bunu da qeyd edirlər ki, filan kəs peyvənd olunmuşdu, o da yoluxdu xəstəliyə. Doğrudur, bəli, yoluxa bilər. Bəli, çünki amma bu fikirləri səsləndirməklə insanların, digər insanların fikrini bulandırmaqla məncə o fikri müdafiə edən insanlar həm özlərinə, həm yaxın ətraflarına və ümumiyyətlə bütün insanlara çox böyük ziyan verirlər. Çünki peyvənd 100% təbii ki, qorumur, heç bir şey qorumur. Mən artıq uzun illərdir cərrah olaraq işləyirəm, təbabətdə heç bir şey 100%-lik deyil. Yəni, qorumur. Peyvənd də biz bilirik ki, bəli, 100% qorumur, amma bugün Azərbaycanda da, dünyada da, baxın, dünyanın əksər ölkələrində hal-hazırdakı ən sonuncu bu delta ştamının olduğu dövrdə ölən xəstələr, həyatını itirən bəli. Xəstələrin arasında demək olar ki, peyvəndli xəstələr yoxdur. Yəni bu kifayət baxın, bu qədər peyvəndin kifayət artıq qədər. Özünüz təsdiq bəli, etmiş bəli. Bir nümunəsidir. Yanlış xatırlamırsa, dünən açıqlandı. Bəli. Amerika Birləşmiş Ştatlarında onlar açıq 100 min insanın həyatını qurtardı deyir peyvənd olunmaq. Yəni baxın, 100 min insan. Yəni bu az bir rəqəm deyil və oxşar bizim ölkəmizdə də, qonşu ölkələrə də baxanda görürük ki, həyatını itirən bu son dalğada, həyatını itirən insanların arasında peyvənd olunanlar demək olar ki, yoxdur. Ona görə də burada artıq bunun əleyhinə hansısa argumentlə çıxış etmək, mən düşünürəm ki, sadəcə bir insan haqqı və ya o insanın haqqı deyil, bütün cəmiyyətə, insanlara bəli, ciddi zərər vurub və insanların haqqına və hətta həyatına baiskar olmaqdır. Ona görə mən bir daha fürsətdən istifadə edib, bütün insanlarımızı, başda da bizim çox dəyərli ürək-damar xəstələrimiz olmaq şərti ilə peyvəndlənməyə dəvət edirəm. Bir məqamı da xüsusilə qeyd etmək istəyirəm ki, bu peyvəndlərdə bilirsiniz, əks göstəriş məsələsi var və indi bizim ölkəmizdə də bu... Səhiyyə Nazirinin müəyyən bir tətbiq etdiyi, şərtlər bəli, var orada. Bəli, onda da var, amma mən yenə ürək-damar xəstəliklərindən əlaqədar, bu geniş yayılmış bu xəstəlik qrubuna əlaqədar onu qeyd etmək istəyirəm ki, ürək-damar xəstəlikləri arasında koronavirus peyvəndinə əks göstəriş olan bir hal yoxdur. Yoxdur. Yəni bunu mən açıqcası həm xəstələrimiz üçün deyirəm, həm də bizim poliklinikada və digər tibb müəssisələrində çalışan həmkarlarımız üçün deyirəm. Çünki əgər hansısa bir həmkarımız ürək damar xəstələrinə bu əks göstəriş olan sənədi imzalayıb verərsə, əmin olun ki, o həmkarımız üçün də onun üçün ciddi hüquqi problemlər yarada bilər. Yəni, mən tam məsuliyyətimlə bir daha qeyd edirəm ki, ürək damar xəstəlikləri arasında peyvəndə əks göstəriş olan bir hal mövcud deyil. Necə ki, bugün dünyada
ölüm riski, birinci ilə siz bax elə bu studiyada qeyd eləmişdiniz ki, ürək damar xəstəliklərinin payına düşür. Bəli. Birinci yerdə onlar gelir, ikinci yerdə onkoloji xəstələr. Burada da deməli əsas məsələ artıq ürək damar xəstələrinin üzərinə düşür. Yəni birinci növbədə ürək damar xəstələri məhz koronavirus pandemiyası dövründə risk qrupuna daxil olan əsas qrupdur. Əsas kütləni ürək damar xəstələri təşkil edir və digər xroniki xəstəliklər olanlar. Vaxtınızı almadan onu da qeyd etmək istəyirəm. Yəni bəli, bu xroniki ağciyər xəstəliyi olan, xroniki böyrək xəstəliyi olanlar, ağır dərəcədə şəkər xəstəliyi olanlar bu xəstələrdə tam tərsi digər insanlardan daha əvvəl peyvənd olunmalıdır. Niyə? Aha. Bayaq qeyd etdiyim kimi. Çünki bu insanlar yoluxanda çox daha ağır keçirirlər. Bu qrupda daxil olan xəstələrdə ölüm və digər ağırlaşma faizləri çox daha yüksək olur. Ona görə bu insanlar digərlərindən də daha öncəlikli olaraq peyvəndlənməlidir. Və Kəmran doktor, elə fürsətdən istifadə edib dozaların sayından da danışaq. Bu da çox vacib məsələdir. İki doza qəbul edilib. Birinci doza, bəli, ikinci doza. Amma artıq üçüncü dozanı da vurduran insanlar var. Bəli. Yəni, yavaş-yavaş bu da cəmiyyətdə yayılmağa doğru gedir. Gəlin, bax, bunların biraz fərqindən danışaq ki, birinci, ikinci doza və nəhayət üçüncü dozanın bugün artıq tətbiq edilməsi. Yəni, bunlar nə dərəcədə demək, insanların riskini azaltmış olur. Yəni, üçüncü doza artıq tamam əminlik deməkdir. Biz belə başa düşürük. İndi dozalara keçmədən əvvəl mən peyvəndlərlə əlaqədar bir məqamı da vurgulamaq istəyirəm ki, ölkəmiz peyvəndləmə və peyvənd cəhətdən şanslı ölkələrdir. Yəni, bu təbii ki, dövlətimizin bu məsələyə yanaşması və pandemiyanın başladığı ilk gündən aparılan siyasətin nəticəsidir ki, bugün bilirsiniz, bir çox ölkələrdə peyvənd əl çatan deyil və ya sadəcə bir növü əl çatandı. Bildiyiniz kimi bugün artıq dünyada bir neçə növ peyvənd istifadə olunur. Azərbaycanda bu peyvəndlərin hamısı mövcuddur, hansı ki bugün dünyada istifadə olunur. Ona görə mən bir daha vətəndaşlarımızdan bu şansla mütləq istifadə etmələrini tövsiyə edirəm. Doza məsələsində də bəli, artıq bəli, Azərbaycanda da əhalinin bildiyiniz kimi artıq 34-35% peyvəndlənibdir. Yəni peyvəndlənmə tam peyvəndlənmə hansı halda söhbət gedir? Yəni, iki doz olunub və üzərindən də bir 10-15 gün müddətində vaxt keçmiş insanlara biz tam peyvəndlənmiş deyirik. Amma dünyada yaşadığımız təcrübə bizə bunu da öyrətdi ki, peyvənd olunandan bu müddət mübahisəlidir. 3 ay deyənlər var, 6 ay deyənlər var. Amma çox ölkələrdə bu 6 ay qəbul olunur. 6 aydan sonra, ki Azərbaycan da o ölkələrin sırasındadır, üçüncü doza ehtiyac var. Və hətta artıq mən biraz elə sizin proqrama gəlməmişdən əvvəl də biraz bu məsələni internetdə də araşdırdım. Bəzi müəlliflər var ki, dördüncü və ya beşinci dozaya da ehtiyac ola bilər deyirlər. Təbii bu pandemiyanın müddətindən asılıdır. Amma ümumiyyətlə götürəndə bəli, əgər biz tam peyvəndlənmiş halı nəzərdə tuturuqsa, bəli, biz bugün iki doz olunmuş və üzərindən əgər 6 ay keçibsə, üçüncü doz olunması məsləhətdir. Kəmran doktor, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu aktual məsələnin təfərrüatını bu cür dəqiqliklə izah etdiyinizə görə. Minnətdarıq. Dəvət etdiyiniz üçün mən sizə minnətdarım. Təşəkkür edirəm. Qeyd edək ki, studiyamızın qonağı Mərkəzi Klinik Xəstəxananın baş həkimi, tanınmış ürək damar cərrahı Professor Kəmran Musayev idi. Kəmran doktorla biz peyvəndlərdən danışdıq. Daha doğrusu onların koronavirusla mübarizədə effektiv vasitə olduğunu bir daha müzakirə etdik. Salamat qalın.